Axşam olsun. Bəli, gecəmiz indi başlayır. Salamlar hər kəsə, mən Fəxri Əsədov və bu günləri sizin üçün tamam fərqli bir kateqoriyada, tamam fərqli bir tip bir video çəkirik. Bugün sizə Bakı gecələrinin bir hissəsini göstərəcəyik. Bu günləri Luna Project olacaq. Luna Project, belə desək, əvvəlki o Luna Park var idi, uşaq vaxtı gedirdiniz Luna Parka, sonra bağlandı. Həmin Luna Park artıq indi Luna Project adında bir gecə klubu olub, həmin kluba gedəcək bu günləri, amma klub bildiyiniz klublardan deyil, tamam fərqli formada dizayn olunmuşdur. Dizayn falan qoysaq bir qırağa, yəni bugün gedəcəyimiz yerə siz klub deməyəcəksiniz. Çox fərqli bir yerə gedirik sizə. Gəldik, çıxdıq və arxada bu boyda ekipaj görürsünüz, bizim uşaqlardır. Hamısı bugünkü məsələni çəkməyə gəliblər və az da olsa Fırat, mən də buradayam. Az da olsa sizə bir hissəsini göstərəcəyik. Azarsıza, diqqətlə baxın. Burada hamı belə video çəkəməyəcəkdi, amma az qalıb, çatırıq ki, bir şey qalmıq. Girişdə peçat vuracaqlar, damara vuracaqlar. Normal musiqimiz də gedir. Biraz növbədir, növbəni gözləyək. Boşalsın, girək. Daxil olduq. Sizə biraz ərazi haqqında danışacağım. Arxada yemək, içmək falan hər şey oradadır. Əsas main stage qarşıdadır. İndi istəyirsiniz buradan girək. Buradan girək. Girək burada görək. Poliklinika burada deyil. Girək içəri görək vəziyyət nə yerdədir. Deməli, arxadan hashtag-in barını görürsünüz. Burada barın kiçik bir hissəsidir hal-hazırda. Bilməm, səsim nə dərəcədə gəlir ya yox. Amma çalışdığım qədər sizə izah eləmək istəyirəm. Arxada hashtag-in barını görürsünüz. Birazdan irəliyən dəqiqələrdə bara da yaxınlaşacaq. İstəyirəm. Və bura çox qaranlıqdır. Neçə ay soyuna çəkirsən? 80 mini sol. 81 ay soyuna çəkir. Taxto, hələ gecə indi başlayır. Gördüyünüz kimi hər kəs əylənir saat. 00.54 saat 1-də Sandip'in çıxışı başlayır. Ona görə də hamı Sandip'in çıxışını gözləyir. Gəl, gəl, gəl görək başqa nə var. Main stage gördün. Thank you.
istirahat için nəzərdə tutulub əsasən. Və hal-hazırda yəni istirahat edir. Amma heç kimə narahatçılıq vermək istəmirik. Belə. Burada biraz işığımız var, o yaxşıdır heç olmasa. Aşağıda isə bizim istirahatın daha pik nöqtəsi, yəni daha rahat qalmaqlar olan hissəsi var. İndi orada da oranı da sizə göstərəcəm. Burayla bu qədər yəni. Bu. Nə var ola burada? Hə? Hə, istirahat yeri. Bəli. Bəli, buranın sonra. Nə fikirləşsin? Super. Qardaşım uzansın. Biraz da yellədərsən məni. Ooo. Gözü görüm ola. Yəni burada İstirahatımız üçün hər şey var. Gördüyünüz kimi yellənirik. Yəni vəziyyət güldür. Açığı yəni bayaqdan da sizə deyirəm, gördüyünüz kimi burada həm istirahat eləməyə, həm əylənməyə hər cür şərait var və onu da sizə qeyd edeyim ki, bu video heç bir reklam falan almayıb. Yəni sadəcə xoşumuz gəldi, gəldiyi çəkdiyi və sizə Bakının gecə həyatını, Bakı gecələrinin bir hissəsində olsa sizə göstərdiyi. Əgər bu videoya yaxşı like və baxış gəlsə, ola bilsin ki, ikinci hissəsi də gəlsin. Millət, bir də self report eləyim. Əgər səs gəlmirsə və videoda autofokus gedibsə, mənə problemim deyil yəni. Hashtag-ın barına yaxınlaşdı. Növbə gözləyirik biraz. Orada gidiyoruz. Caku Cəlildir, bizi çəkir. 666, əfsanəvi 500 bin. Gecə saat 4, gəl məni öl.